Çətin bir rəng korreksiyası idi. Hər çətin saçın bir həlli var. Saç Türkiyədə olunmuşdu, amma xanım nəticədən razı değildi. 6 saatlıq işimin sonu. Peşəkarlıq öz sözünü deyir. Siz də dəyişiklik etmək istəyirsinizsə, əməliyyat düşünməyin qətiyyən. Əməliyyat kimi effektli dəyişim edəcəm sizə. Ən çətin əməliyyatlar bəzən bizim işimizə bərabər zaman aparır. Zamanın varsa, səbrin çatırsa, pulun da varsa, elə indi yazıl. Dəyişiklik vaxtıdır. Nə gözləyirsən? Ünvanımızı da bilirsən. Nizami Mall, Nizami metrosu ilə üzbəüz. 3-cü mərtəbə Şer Akademiya, Afət Stilist. Gözəlliyin tək ünvanı. İşimin peşəkarıyam, professional məhsullarla işləyirəm, çox aşağı faizlə işləyirəm. Saçı yandırmadan, yıpratmadan təbii ki. Əvvəlcə saçı test eləyirik, o saç yanacaqsa o saçı işləmirəm.